Dokuzuncusu, yaxşı niyetlə, ixlasla insan hiç özü əməl etməsə də belə əməl edənlərin dərəcəsinə çatır. Dokuzda qalmışıq. Elhamdülillah və salatu və salamu alə Rasulillah. Və salih niyet sahibi bəzən xeyir əməlləri edə bilmir, hansısa bir xeyir əməllərindən aciz qalır. Ola bilsin malı, mülkü azdır. Salih əməl edə bilmir, sədəqə verə bilmir və yaxud da sağlamlığı zəifdir. Sağlamlığına görə hansısa bir əməl edə bilmir. Xeyir əməl etməyə çalışır, iştihad edir, lakin xeyir əməl edə bilmir. Və Allah Teala hər kəsin niyyətini, qəlbini bilir. Və Allah Teala insanların nəfsinin gizliklərini bilir. Allah Teala bilir ki, hər kəsin nəfsində, qəlbində də niyyətlər var. Və əgər qəlbdə ixlas varsa, Allah Teala bu ixlas səbəbiylə o insanı əmələ müvəffəq olan, salih əməlləri edən insanların dərəcəsinə çatdırır. Yarım qalla. Çünki bu insanın himməsi ucadır, niyyəti sadiqdir, ixlaslıdır, yaxşı niyyəti var və hətta vasitədən aciz olsa da hansısa bir əməli etmək üçün, lakin qəlbindəki yaxşı niyyətinə görə, ixlasına görə Allah Teala o insanı əməl edənlərin dərəcəsinə çatdırır. Və Allah Resulü sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, İnnə əqvamən xalfənə bil mədinəti mə sələknə şi'bən və ləvadiyən illə və hu mə'nə. Həqiqətən Mədinədə arxamızda, bizdən arxada Mədinədə elə qövüm, elə cəmaat var ki, biz hansı dağ cığırını, dağ yolunu keçsək də, hansı dərə vadidən keçsək də, onlar bizimlə bərabərdirlər. Həbəsəhəmül udru, onları üzür saxlamışdı, üzürlərinə görə gedə bilmirdilər. Və Səhih Müslümdə isə başqa rəvayətdə deyir ki, İllə şərəkukum fil əcri, onlar əcirdə, savabda sizinlə şərikdirlər. Və başqa hədisdə Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, Mən ətə ilə firaşihi və huvə yənvi ən yəqumə yusalli minə leyl. Hər kim gecə namazı qılmaq niyyəti ilə yatağına uzanarsa, فَغَلَبَتْهُ عَيْنَاهُ حَتَّى أَصْبَحَ Və gözləri ona qalib gələr, sabahlayana qədər, yəni yatıb qalarsa, كُتِبَ لَهُ مَنَوَا Onun niyyət etdiyi şey ona yazılar. وَكَانَ نَوْمُهُ صَدَقَةً عَلَيْهِ مِنْ رَبِّهِ عَزَّ وَجَلَّ Və onun yuxusu da Rəbbindən ona bir sədəqə olar. Və həmçin Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, مَنْ سَأَلَ اللّٰهَ الشَّهَادَةَ بِصِدْقٍ بَلَّغَهُ اللّٰهُ مَنَازِلَ الشُّهَدَاءِ وَاِنْ مَاتَ عَلَى فِرَاشِهِ Her kim Allah-u Teala'dan sadik şekilde şehitlik isteyerse Allah-u Teala onu şehitler derecesine çattırar hatta yatağında ölse bile. Ve başka hadiste ise Allah Resulü sallallahu aleyhi ve sellem bir kişini zikredir, ansı ki Allah-u Teala ona ilim verir, lakin mal ruzisi vermemiştir. Ve o da arzulayır, temenna edir, isteyir ki filan kəsin malı kimi, özünün də malı olaydı və onun kimi salih əməllər edərdi. Və Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, فَهُمَا فِي الْأَجْرِ سَوَاءٌ O ikisi də əcirdə, mükafatda bərabərdilər. Bir insanın elmi var, malı var, o elmi, o malını elmlə xərcləyir. Və digərinin isə elmi var, lakin malı mülkü yoxdur xərcləsin və təmənna edir. Arzulayır, niyyəti var ki və istəyir ki, o filan kəsin malı kimi özündə də olaydı və o da yaxşı işlərə xərcləyərdi Allah Teala razı qazanmaq üçün və bu ikisi savabda, mükafatda bərabərdir. İbn-i Teymiyyə Rahmanı deyir ki, əməl etmədən, yəni əməl olmadan sadəcə niyyət, bu niyyətə görə insan savab qazanır və niyyətsiz sadəcə əmələ görə savab qazanmır. Və Qur'an, sünnədə və alimlərin ittifaqı ilə sabit olmuşdur ki, kim salih əməllər edərsə ixlassız,
İhlas yoxdursa əgər, o salih əməllər ondan qəbul olmaz. Səhih Buxarı və Müslümdə sabit olmuşdur ki, Allah Resulü sallallahu aleyhi ve sellem buyurur, Mən həmmə bi həsənətin fələm yəmələhə, kutibət ləhu həsənə, kim bir yaxşılığı etmək istəyərsə, qərar verərsə və onu etməzsə, hər hansı bir maniyə oldu, edə bilmədisə, ona bir həsənət, bir yaxşılıq yazılar. İkincisi isə, hər kim xeyir etməyi niyyət edərsə və bacardığı qadir olduğunu edir o xeyir əməldən, amma kamilləşdirə bilmir, aciz qalır, tam şəkildə edə bilmirsə, ona tam əməl edənin savabı, mükafatı verilir və bu da hədisdə Allah Rasulü sallallahu aleyhi ve sellem dediyi kimi, اِنَّ بِالْمَد۪ينَةِ لَرِجَالًا مَا سِرْتُمْ مَسِيرًا وَلَا قَطَعْتُمْ وَادِيًا اِلَّا كَانُوا مَعَكُمْ Həqiqətən, Mədinədə elə kişilər var ki, siz hansı yolu geçsəniz də, hansı vadini, dərəni qət etsəniz də, Allah Rasulü sallallahu aleyhi ve sellem dedi ki, وَهُمْ بِالْمَد۪ينَ Onlar Mədinədə olduqları halda, onu Mədinədə olmalarına baxmayaraq, yenə də əcridəsində bərabərdirlər, حَبَسَهُمُ الْعُدُرُ Onları üzür saxlamışdır. İxlaslı insan niyyətinə görə əmələ müvəffəq olmasa da əcr savab qazanır. Çünki qəlbində sadiq niyyət var. Və Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, bir kişi dedi, yəni keçmişdə əvvəlki ümmətlərdən bir kişi dedi ki, لَتَصَدَّقَنَّ لَيْلَةَ بِصَدَقَ Bu gecə mən mütləq sədəqə verəcəm. فَخَرَجَ بِصَدَقَتِ Və o da öz sədəqəsini çıxarır. فَوَضَعَهَا فِي يَدِ زَنِيَتٍ Və o sədəqəni zinakar qadının əlinə qoyur. Və insanlar səhər olanda danışırlar, deyirlər ki, bu gecə zinakar qadına sədəqə verilmişdir. Və bu kişi eşitir, deyir ki, Allahım, həmdə layiq olan yalnız sənsən ki, mən zinakara sədəqə verdim. Yəni, özü də bilmədən. Və deyir ki, bu gecə mütləq sədəqə verəcəm. Və gecə ikən sədəqə çıxarır və onu zəngin bir insana verir. Və səhər olanda danışırlar, deyirlər ki, bu gecə zəngin, varlı birisinə sədəqə verilmişdir. Yəni, insanlar sanki məzəmmətlə danışır bunları və bu da eşitəndə deyir ki, Allahım, həmdə layiq olan yalnız sənsən ki, mən zəngin, varlı birisinə sədəqə vermişəm. Və sonra deyir ki, yenə mən mütləq sədəqə verəcəm. Və öz sədəqəsini çıxarır və onu oğrunun əlinə qoyur, oğru insanın. Və səhər olanda insanlar danışır və deyirlər ki, bu gecə oğruya sədəqə verilib. Yəni, məzəmmətlə, qınaqla deyirlər, sanki təəccüblü bir iş kimi. Və kişi deyir ki, Allahım, həmdə layiq olan sənsən ki, mən zinakara, zəngin, varlı insana və oğruya sədəqə verdim. Və Allah Rasulü sallallahu aleyhi ve sellem deyir ki, o kişi gətirilir, yəni öldükdən sonra və ona deyilir ki, sənin sədəqən, verdiyin sədəqən qəbul olunmuşdur. Amma zinakar qadın isə zinasına görə iffətlənər, yəni zinasından əl çəkər verdiyin sədəqə səbəbilə. Zəngin insan sənin verməyinlə ibrət alar ki, Allah Teala'nın ona verdiyi mal mülkü xərcləyər. Oğru da ola bilsin ki, o sədəqə səbəbi ilə o oğurluğuna son qoyar. Və bu insanın niyyəti, ixlası və yaxşı niyyətinə görə etdiyi əməl qəbul olunur və üstəlik Allah Teala onun etdiyi əməllə bərəkət qoyur. Zinakar öz zinasına son qoyur. Oğru insan oğurluğundan əl çəkir və zəngin, varlı insan da ibrət alır və Allahın ona verdiyindən xərcləyir. İbn Həcər deyir ki, fihi ənnə niyyətəl mutasaddiqi idə kənət salihətən qubilət sədəqətu və illə və ləv ləm təqə məqə. Əgər sədəqə verən insanın niyyəti yaxşı, salih olarsa, yəni ixlas nə olarsa, onun sədəqəsi qəbul olunur, hətta sədəqə düşməyən, sədəqə verilməyəsi bir yerə versə də belə. Yəni, əməli düzgün yerinə qoymasına baxmayaraq, qoymamasına baxmayaraq, əməli qəbul olunur, əgər niyyəti
yaxşıdır. Allah Teala'dan istəyirəm ki, Allah Teala bizim niyetlerimizi xalis, ixlaslı etsin, ancaq Allah üçün etsin ve Allah'tan qeyrisinə bir pay olmasın. Allah sizə də bərəkət versin. Subhanaka Allahumma ve bihamdik. Eşhedü en la ilahe illa ente. Estağfiruka ve etubu ileyk.